Ölüm haqdır. Bir gün gələn, bir gün gedəcək. Bircə şeydən qorxuram. Övladımın tək qalmağını. Ləmanım anasız qalmasın. Ondan qorxuram. Xocalı soyqırımı zamanı 8 gün erməni əsirində qalmış Dürdanə Ağayeva vəfat edib. O, uzun sürən xəstəlikdən sonra yaşadığı evdə dünyasını dəyişib. Mən onu bir dəfə evdə görməyəcəm. Onun mən səsini eşitməyəcəm. Onun ağrısı olanda mən bilməyəcəm. Onun artıq mən heç nəyini eləyə bilməyəcəm. Dedi Ləman. Dedim, Haycan. Bir kəlmə dedi, qoyma ölüm. Dedi, qoyma. Dedim, mən heç qoyaram, sən öləsən. Son nəfəsində demək olar ki, əlimin içində verdi də. Gördüm. Gördüm. Gözlərini özüm bağladım. Ayaqlarını özüm bağladım. Və mən anamın başının üstündə durdum. Bax, dedim, söz verirəm sənə. Mənə necə an olmasan, övladım elan olacam. Atama nətər yoldaş olmasan, yoldaşım elə yoldaş olacam. Sən Azərbaycan xalqının gözündə nə cür dürdanə olmasansa, mən dürdanə ola bilmərəm. Amma mən sənin yolunu davam eləyəcəm. Yarımçıq kitabı qaldı onun. Redaksiyada qaldı. Onu da çap elətdirəcəm. Onun nə arzusu varsa onu eləyəcəm. O mənim bacım idi, qardaşım idi. O mənim hər şeyim idi. Mən nəfəsimi itirdim. Mən həyatımı itirdim. Düz deyə o söz var, ölənin heç kim ölmür. Cismim yaşayacaq. Övladım var, yoldaşım var, ailəm var. O mənim ruhumu apardı özüyle. Onun ruhu nətər bədəndən çıxdı. Bax, mənim də ruhum elə apardı. Dörd gün bundan qabaq mənə dedi ki, eləniz, sənə bir dənə söz deyim, dedim, laf beş dənəsin de. Ne demirsən ki? Dedi, xarş edeyim, tələb edeyim. Ləman təş qoyma. Sonra dedi ki, qoymayayım mən tez ölüm. Bax, bir dənə bunu dedi ki, tez ölmək istəmirəm. Arzularım var. Nəvəmi böyütmək istəyirəm. Nəvəmi böyütsün. Neyse o məktəbə göndərə bilim. O mənim ana əvəzim idi. Anam kimi xatirimdə qalacaq. Bir ana itirdim mən. Biz Dürdanə xanımı artıq 10 ildən artıqdır tanıyırıq. Bir ailə üzvünə çevrilmişdik. Biz bir-birimizə çox doğmaydıq. Bu 4 il bu xəstəliyi biz bir yerdə yaşadıq sanki. Düzdür, Dürdanə xanımla bağlı keçmişdə danışmaq mənə çox çətindir. Amma çox təəssüflər olsun ki, amansız xəstəlik onu bizdən çox tez ayırdı. Bugün mənim üçün çox ağırdı, çünki Dürdanə mənim üçün doğma olubdu. Dürdanə xanımla mən erməni əsirliyini bir yerdə bərabər yaşamışıq. Həmin o 7 günü, 8 gün Dürdanə ilə bərabər olmuşuq. O insanlığa xas olmayan bütün işgəncələrə bərabər yaşamışıq. Amma şükürlər olsun ki, 32 ildən sonra Dürdanə dünyasını dəyişməmişdən əvvəl getdi oraları gördü. Elə bir xanım idi ki, bizim kişilər eləyə bilməyəcəyimizi Dürdanə xanım elədi. Bütün dünya Xocalı soyqırımının biz danışa bilməyəcəyimiz həqiqətləri Dürdanə xanım bütün dünya ictimaiyyətinə çatdırdı.